Xəbər verdiyimiz kimi, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan yaxın günlərdə Moskvaya səfər etməyi planlaşdırdığını bəyan edib. Ərdoğan həmkarı Vladimir Putinlə Suriyadakı situasiyanı müzakirə etmək istədiyini bildirib. Bugün sabah həmkarlarım Moskvaya səfər edəcəklər və Suriyada baş verənləri müzakirə edəcəklər. Bundan dərhal sonra mənim orada Putinlə üz-üzə görüşüm olacaq. Bu açıqlamadan dərhal sonra Kremlin sözçüsü Dmitri Peskov Rusiya dövlət başçısı Vladimir Putinin Türkiyəli həmkarı Ərdoğanla yaxın günlərdə görüş planının olmadığını bəyan edib. Xeyr, hələ ki qrafikdə belə bir razılaşma yoxdur. Qeyd edək ki, Ərdoğanın artıq ikinci belə yalanı ortaya çıxır və razılaşdırılmamış dövlət əhəmiyyətli planları öz adından qərar verir. Son zamanlar sosial şəbəkələrdə Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti Mehriban Əliyevanın adından saxta hesabların yaradılması, fotoşəkillərini paylaşaraq ona aid olmayan fikir, stat və ölkə vətəndaşlarına müraciətlərin yayılanması geniş yer alıb. Bu cür yalan yazıların artmasını nəzərə alaraq onların yayılmasının qarşısını almaq məqsədi ilə vitse-prezidentin katibliyi bəyan edir ki, xanım Mehriban Əliyeva heç bir sosial şəbəkə istifadəçisi deyil. Onun bütün müraciət və bəyanatları auditoriyaya yalnız rəsmi kütləvi informasiya vasitələri ilə çatdırılır. Media və sosial şəbəkələrdə ölkənin 1-ci vitse-prezidenti adından dövlətimiz üçün mühüm əhəmiyyət kəsb edən məsələlərə, o cümlədən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə dair saxta açıqlamaların verilməsi çaşqınlıq doğurur. Azərbaycanın 1-ci vitse-prezidentinin fəaliyyətinə dair dolğun, rəsmi və doğru informasiyaya sərbəst çıxış mövcud olduğu halda həqiqətə uyğun olmayan məlumatlar istifadəsi və paylaşılması yol verilməzdir. Təkidlə, hər kəsi məsuliyyətli olmağa və yoxlanılmamış saxta və təxribat xarakterli məlumatları yaymaqdan çəkinməyə çağırırıq. Mənimsəmədə təqsirləndirilən Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sabiq sədri Cahangir Hacıyev, onun bacanağı İsmail Hidayətzadə, sabiq deputat Dünyamin Xəlilov, Camal Həsənov, Sərxan Rəsulov, Natiq İmanov, Samir Hacıyev, Təbriz Əbdülhəmidov, Mahir Qafarov, Sadıq Murtuzayev, Tərlan Məhərrəmov, Fəxrəddin Heybətov, Ramin Əhmədov, Fariz Muradov, Səlahəddin Qədirov, İlxan Cavad, Arif Ramazanov, Navai Şirinov, Svetlana Əsədullayeva, Arif Mədətov, Adil Mikaylov, Ramiz Kərimovun cinayət işi üzrə məhkəmənin vaxtı açıqlanıb. Bakı Ağır Cinayətlər Məhkəməsində keçiriləcək hazırlıq iclası 2019-cu ilin yanvarın 21-nə təyin edilib. Cinayət işinə hakim Faiq Gəniyevin sədirliyi ilə baxılacaq. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin yol patrol xidməti üçün Mercedes markalı 118 avtomobil alınıb. Onlardan 75-i Mercedesin S300, 4-ü Y450, 39-u isə Y350 modelidir. Bu avtomobillərin hamısında yeni AI patrol xidməti quraşdırılıb. Bu sistem texniki xüsusiyyətlərinə görə əvvəlkilərdən xeyli fərqlənir.